Daxili qoşanların ən sayılı hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə keçirib. Hərbi xidmətini 2007-ci ildə savaş rütbəsində başa vurub bir müddət mülk işlədikdən sonra 2009-cu il avqust ayında yenidən gizir rütbəsində hərbi xidmətdə çalışmağa başlayıb. Bir müddət sonra öz arzusu ilə cəbhə bölgəsindəki hərbi hissələrdən birində xidmət etməyə başlayıb. 18 iyun 2010-cu il tarixində gecə saat 23:30 radələrində gizir Mübariz İbrahimov tək başına iki ordu arasındakı 1 kilometrlik minalanmış ərazini keçir. Ermənistan silahlı qüvvələrinin çox sayda əskər və zabitini gözlənilmədən məhv edir. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək 5 saat onlarla təkbətək döyüşür. Düşmənin ağır itkiləri məruz qoyur. Azərbaycan döyüşçü səhər saatlarında qeyri-bərabər döyüşə qəhrəmancasının şəhid olur. Atası Ağakərim İbrahimovun dedikləri. Hadisənin səhəri günü tezdən saat 5-6 arasında mənə zəng gəldi. Soruşdular ki, oğlunuz evə gəlməyib ki, hətta bildirdilər ki, çoxlu silah götürüb və əraziyadan uzaqlaşıb. Dedim, mən oğlumu tanıyıram, sərhədə tərəf gedin. Sonra məktubunu tapmışdılar. Məktubda yazılmışdı, canım atam və anam, bəndən sarı darıxmayın, inşallah cənnətdən görəcəyik. Mənim üçün bol-bol dua edin, vətənin dar günündə artıq ürəyim dözmür. Allaha xatirə bunu etməliyəm, ən azından ürəyim zənnik tapar. Şehid olana dək bu şərəfsizlərin üzərinə gedəcəyəm. Şehid olsam ağlamayın. Əksinə sevinir ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Çoxlu sədəqə verin. Sizin nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür, vətən sağ olsun. Oğlunuz mübariz, haqqınızı halal edin. Şəhidim, qanın yerdə qalmadı. Qarabağ Azərbaycandır. Vaxt gəldi, qələbə çaldı ordumuz. Yenilməz aslana döndü qurdumuz. Azadlığa çıxdı doğma yurdumuz. Daxıldı düşmənin bəsi bəndi. Murovun, o üzü bizim vətəndir.